Gel dostum. Bu gece Dilhem xanımın qonağıyıq. Özü yoxdur, amma bu qalıqlar o şir ürəkli qadının yadigarıdır. Xoş gəlmisən müntəqimi kərrar. Nəhayət ki, mən öz arzuma çatdım. Həcdən qayıdacağını bilirdim. Çadırı qurdum ki, gecəni orada keçirəsən. Hey! Hara? Atı hara aparırsan? Axı atsız özümü küfiyə çatdıra bilmərəm. Şeytana daş atmağın bu idi, Muxtar. Bu qədər vaxtı Kəbədə nə edirdin? Sənin iradən hələ zəifdi. Əgər eşq karvanına minsəydin, bir göz qırpımında küfədə olardın. Şeytan sən özünsən. Şeytan sən özünsən. Bir-birimizdən ayrılmalıyıq, dost. Sən get, mən burada qalıram. Burada o qədər qalmalıyam ki, Allah mənə rəhm eləsin. Get. Mən tənha qalmalıyam. Mənə kömək elə, get. 3 il Allahın evinin kənarında qaldım, amma hələ də şeytan mənim içimdədir. Allah məndən küsüb, məni öz başına buraxıb. Get. Niyə başa düşmürsən, heyvan? Sən bu vaxta qədər bir şeytan gəzdirmisən. Niyə dayanmısan? Get! Muxtar, Hüseynin intiqamını alanın qəlbi pərişan olmalıdır. Nə qədər ki, ayağın torpağın üstündədir, Hüseynin cərgəsində döyüşə bilməzsən. Vəhəb Muxtar, Vəhəbi yada sal. Nəsrani Vəhəblə həmsəfər ol ki, aşiqliyin yolunu, qaydasını öyrənəsən. Görürsən, gəlinim, bu uca boylu, qəddi qamətli, şir ürəkli cavan, dünənki utancaq bəydir ki, bir baxışla utandığından üz gözü qulaqlarının dibinə dək qızarırdı. Görürsən, bu zirehli necə də sevimli və şücayətli olub. Bu döyüş libasında sənə daha çox aşıq oldum, Vəhəb. Onu meydanda görsən, ağlını, huşunu başından çıxarar. Səni dəli eləyər. Vəhəb bugün təzə gəlinin ürəyini özünə daha da cəlb etmək istəyir.
O bugün meydanda öz merdane sesiyle anasının laylasında deyilenleri oxuyub qılıncını oynatmaq istəyir. Bilirəm ki, oğlum bugün yeri, göyü, hətta düşmənləri, fələkləri özünə məftun edəcək. Məni şir eləmə anacan. Qorxuram xəcalətdə olum. Sən şirsən oğlum. Mən də doğduğumu bilirəm. Bacarırsan Vəhəb. Nəyi? Yaxşı döyüşməyi. Anamın ümid elədiyi qədər yox. Atla qılınç hər bir ərəbin abır həyasıdır. Mən də ərəbəm. Abır həyamı qorumağa çalışacağım. Düşmən minlərlədir, bizsə yüzdən də azıq. Bu cür hallarda ən mahir döyüşçü belə öz bildiyini itirər. Bu döyüşdə yalnız eşq işləyir. Eşq olsa əl də, qılınc da neynədiyini bilər. Ömrümün gülü, Allah bizi çox istəyib ki, Peyğəmbər nəvəsinin yoluna hidayət eləyib. Sən Hüseynin əli ilə səadətə çatmısan. Zəhranın dürdanəsinin yavərisən. Axı sənin çiyninə xoşbəxtli quşu qonub. Mələklər aləminə dəvət olunmusan. Uşaqlıq eləsən, qonaqlığa yetişməyəcəksən. Anacan, elə danışırsan ki, elə bir Vəhəbi sonuncu dəfədir görürük. Bugün Kərbəlada İsmayıllar qurban kəsilmək üçün bir-birinin ardıca növbəyə durublar. Mənim oğlum da onlardan biridir. Vəhəb qurbangaha gedir ki, qanını səninlə mənim əlimə həna eləsin. Bəs mən başımı haranın külünü töküm? Mənim nə qardaşım, nə də ki, bu məqrabam var. Heç 20 gün deyil ki, sizin gəliniz olmuşam. Yeganə eşq və ümidim Vəhəbdir. Olmazsa kimə sığınacam, anacam? Gözəl gəlinim, müğayət ol ki, gözyaşların şeytanın vəsvəsəsi olub ərinin ayağını büdrətməsin. Sənin kimi sinəsi dağlı aşıq məşuqunun əbədi xoşbəxtliyinə mane olmaz. Anacan, təzə gəlinimi sənə, səni də Hüseynin Allahına tapşırıram. Söz ver ki, Vəhəbə baxdığın kimi onun da qayğısına qalacaqsan. Arxayın ol, şir ürəkli oğlum. Bundan sonra bu balaca mələk həm gəlinim olacaq, həm də oğlumun yadigarı. Bir şərtlə. Bir şərtlə meydana getməyinə razı olaram Vəhəb. Şərt? Bugün Hüseynə kömək eləmək cəddinin ümmətinin yaxşı insanlarının boynundakı vəzifədir. Allahın təklifinə şərt qoymaq insafsızlıqdır. Sözüm sözdür Vəhəb. Şərtimi qəbul eləməsən həm Hüseynə, həm də Hüseynin Allahına şikayət eləyəcəm. Şərtin nədir? Qəbul eləyəcəyinə söz ver deyim. Axı bilmədiyim halda necə söz verim? Qorxma Vəhəb, qorxma. Mənim kimi bütün ümid arzularının və rüyalarının gözünün önündən uçub gedən təzə gəlinin şərti çox güman ki, insaflı olacaq. Lap yaxşı. Əgər onun şərti sənin getməyinin əleyhinə olsa, onda necə qəbul edəcəksən? Anacan, mən gərək süst iradə olam ki, ərimin iradəsini qırmaq istəyəm. Məyər bu yaşımda öz xoşbəxtliyimi qorumaq üçün çalışıb çapalamağa haqqım yoxdur, anacan. Bilmək istəyirəm. Siz oğlunuzu necə istəyirsiniz? Bəs mən istəməyim. Qorxmayın. Şərtim elə şərt deyil ki, onun mələklər aləminə getməyinə mane olsun. Lap yaxşı, lap yaxşı. Qəbul elədim. Gərək söz verəsən ki, mənə dünyada verə bilmədiyini orada verəcəksən. Gərək söz verəsən ki, qiyamətdə mən sənin gəlinin olum, sən də mənim ərim. Sübhanallah. Haralarda seyr edirsən, xanım? Həmin yerlərdəki sən oranın eşqi ilə pərvaz eləyirsən. Cəhənnəmli olsam onda necə? Yenə məndən şərik olarsan? Hüseynin fədailəri üçün cəhənnəmin qapıları bağlıdır. Əcəb şərt qoymusam.
Vəhəb, şərti qəbul eləyirsən? Qəbul eləməyib nə edəcəm? Qəbuldu. Sən gərək zamin verəsən ki, arxayın olum. Şərəfimdən üstün nə zamin ola bilər? Öz yerində. Amma mən istəyirəm ki, sərvərimiz Hüseyn sənə zamin dursun. Küfənin üzü qara və qəlbi kör məxluqları. Siz bəni İsrail qövmündən də pissiz. Neynədiyinizi bilirsiniz? Siz öz peyğəmbərinizin oğlunun yolunu kəsmisiniz. Məyər Hüseyn sizə nəsə bir pislik eləyib? Yoxsa sizin haqqınızı tapdalayıb? Yaxud onun boynunda sizin qanınız var ki, onu öldürmək istəyirsiniz. Allaha and olsun, əgər Hüseyndən əl çəkməsəz, qiyam qiyamətə dəy, aranızdan sülh ərşə çəkiləcək, zillət və xarlığa düçar olacaqsınız. Allahın bərəkət və neymətləri sizə nəsib olmayacaq. Ey, cavan, möcüzələrinlə bizi dəngələdin. Kimsən? Vəhəb ibn Abdullah ibn Hubabi Kəlbiyəm. Seyyidim və sərvərim Hüseyn ilə görüşməzdən əvvəl tərsaların məzhəbindən idim. Hüseynin əməl və sözlərindən sonra onun aşiq oldum. Onun fədaisi oldum. Allaha and olsun, İsa Məsih mələklər aləmində Hüseynin intizarının həsrətindədir. And olsun ayın, günəşin, ulduzların xaliqinə. And olsun yerin və coşub daşan dəryaların xaliqinə. And olsun yağışı yağdırana ki, gəlmişəm şirin canımı, sonuncu peyğəmbərin nəvəsini himayə eləmək üçün burada fəda eləyim. Hüseyni himayə eləmək üçün müsəlman tapılmadı. Tərsaların köməyinə möhtac olub. Get uşaq. Biz əhli kitabla vuruşmuruq. Allah ağzını yumsun zalim. Sən öz səmavi kitabına qılınc qaldırmısan. Hüseynin batıl olmağı üçün bu kifayətdir ki, sənin kimi bir tərsa uşağını döyüşə göndərib. Heç bilirsən çiynində daşıdığın əşyalar nədir, ay uşaq? Bu balaca uşağın sehir cadusuna tamaşa eləyirsən. Get onun anasını yasına oturt. Gedək! Hı!
Onu devreye alın, işini bitirin. Ahlaksız kadının oğlu. Senin bu hilene teəccüb eləmirəm. Qərar qoyulmuşdu ki tək-bətək vuruşaq. Kişi sənsə özün meydana gəl. Hər kim bu ilan balasının başına əssə, ona yaxşı ənamım var. Ahmaqlar, ölüsündən də qorxursunuz? Əmir, o hələ də sağdır. Tərsağlar kimi sələbə bağlayın ki, görək əmrin qərarı nə olacaq.
Heç ne inadini bilirsen Şumur. Bu ne bu sattı Gurmusan? Kelbilerden olan Vehhab adlı birisidir. Hüseyin'in sahabesi olmamışsan evvel tersaydı. Bu avam cemaata Hüseyin ve sahabelerinin Müslüman olmadığını inandırmak için yaxşı dəlildi. Bu ne sözlerdi danışırsan Şumur? Bu cür mərəkələrin vaxt itirmə. Bu xəbər tərsalara çatsa, hamımız tələf olarıq. Gərək təkbətək döyüşə razılıq verməyidin Ömər. Bizim tərəfdarlarımız ölümdən qorxurlar. Hüseynin tərəfdarları isə ölüm həsrətində. Onların hər biri bizim qoşunumuza bərabərdir. Məsələn bu, elə bu tərsa uşağı. Bizim neçin-neçin məşhur pəhləvanımızı öldürdü. Onun başını bədənindən ayırıb anasına göndərin. Bir də ki, Şümür, Hüseynin dostlarına qoşundan söhbət eləməyə imkan vermə. Bunların dillərinin gücü heç də qılınclarından az deyil. Bəli, əmir. Bu baş, Əmir Ömər İbni Sədin tərəfindən Vəhəbin anasına peşkəşdi. Bizim şəhrimizə layiq deyil ki, Allah yolunda verdiyimizi Tanrıdan geri istəyək.
Hacin kabul olsun müntegimi kerrar. Kalk, Küfe yolunu gözleyir. Siz neyiniz? Siz niye hanımcan? Pis ekmişim. Pisi de yaxşısı da size feda. Siz hanımlık eləməlisiniz. Elleriniz çat çat qabal qabal olsa bu İsaqa ne cevap verirəm? Özümü məşğul edirəm ki başıma hava gelmesin Zerbi. Neden nigaransan hanım? Mekke'den Küfeye kadar neçə günlük yoldu Zerbi? Hansı ayaqla? Ayaq? Hə, qatır və dəvənin ayağı ilə bir ay, sürətli atla 20 gün. Dəvənin ayağı ilə də hesablarsaq, muxtar indiyə qədər çatmalıydı. Qorxuram, yolu itirmiş ola Zirbi. Əbu İsaq yolu itirməz. Bu səhranı ovcunun içi kimi tanıyır, xanım. Hələ çatmayıb. Bəs ara gedib? De görüm, ara gedib? Ürəyiniz narahat olmasın, xanım. Əbu İsaq gedəndə də bu yolu tək gedib. Yəqin ki, gecikməyinin də hikməti var. Bəlkə də qəsdən yolu uzadıb ki, Məkkə məmurlarını çaşdırıb azdırsın. Hürrəhanı. Hürrəhanı Zirbi. Buralarda idi. Torpaqla oynayırdı. Hürrə! Hürrə! Balam çala çuxura düşer. Heyecanlanma hanım. Çala çuxura düşseydi IQ'yu alemi bürüyerdi. Çay. Çay Zirbi. Hürre. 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 Hardasan dayı qurban. Hürrə! Hürrə!
Hasan dayı kurban! Hardasan hürre! Tutmuşam. Bu uşaq hansı dildə danışır, xanım? Atasının dilində danışır. Qızınızdır? Sənin öz qızındır. Heç sənin belə dovşanın var? Sən həmişə adamı qəfildən yaxalayırsan. Qəfildən yaxalamaq ovçunun peşəsidir. Ov qəfildən yaxalanmasa ov olmaz. Hürrə! Hürrə! Haradasan dayı qurban? Belə şey olar. Tut sənin zatına uşaq. Belə də dəcəl, belə də səl qız uşaq olar. Dünya tərsini dövr eləyir. Görmüşük qız uşağı anasına oxşayar. Bu uşaq zərrə qədər də anasına oxşamır. Eynən atası kimi yerində qaynayır. Birdən ilan əqrəb sansa mən nə edərəm, hə? Səni görüm zatın yansın uşaq. Bu ki bizim Əbu İsaqdır. Əmanəti belə qoruyursan, Zərbi. Uşaq az qala tələf olacaqdı. Sənə qurban, bacıoğlu. Bu uşaq adam balası deyil ki. Oddur, alovdur, qara bəladır. Zərbi. Bəli, xanım. Yalan demirəm ki, bu uşağın heç nədən qorxusu yoxdur. Bütün yırtıcılar, vəhşilər onun əlindən dad eləyirlər. Bir gün bu əlim qalınlığında ilanın dalınca düşmüşdü. Allah üzümüzə baxdı ki, sancmadı. Mən bu cür tərs, inatkar, qorxmaz qız uşağı görməmişdim. Oğlan olsaydı, inanın ki, atasının qollarını arxadan bağlayardı. Baxın. İndi bu dilsiz, ağılsız dovşanı o qədər çıxacaq ki, canı boğazından çıxacaq. Bıraq getsin, dayı qurban. Lulu, xoxa, həp-həp. Gördün, çıxdım, amma ölmədi. Buyur, bacı oğlu. Bu da o bir əmanətin. Çevik və qıvraq. Sizin qoxunuzu hiss eləyib dözmür. Həqiqətən də çox yaxşı əmanətdarsan, Zərbi. Hə də, bundan sonra olmayacağım. Az qalmışdı əmanətlərinin altında belim sınsın. Buyur, bacı oğlu. Bu sənin ev eşiyin. Bu Ömrə xanım, bu da uşağın. Bu da düldülün.
Məni azad elə bacı oğlu. İstəyirəm bu yuxusuz 3 ildən sonra bir gecə qorxu ürküsüz rahat yatım. Niyə dilxorsan Zərbi? Dilxoram? Pişah vırsan qanım çıxmaz. Az qalmışdı balaca bir uşaq neçə illik Abrahamı, hörmətimi aradan aparsın. Allah tərəfidir. De görün bu uşağın başına bir bəla gəlsəydi, kimsə mənim müqəssir olmadığıma inanardı? Bu uşaq ağıllı başlı uşaq deyil. Sən niyə bugün Hürrəyinə yola getmirsən? O mənimlə yola getmir, xanım. Darı əxi nə deməkdir? Yəni ki, mən pisəm, əxəm. Zərbi, Hürrəni mənə görə bağışla. Bəli, ağa, bağışlayaram. Canımı istəsəz verərəm. Xoş gəlmişsə, bacı oğlu. Gecikmişdin deyə niyə aran qalmışdıq? Xəcalətliyəm, Zərbi. Muxtar sənin çiynində ağır bir yükdür. Allah qüvvət versin ki, bunun əvəzini çıxım. Bəli, ağa. Zəhməti yoxdur. Biz sizin qulağınızıq. Hacı. Əllərin var olsun, xanım. Anamla nə xəbər var? Xəbərsiz deyiləm. Bir dəfə görüşünə getmişəm. Şükür Allaha, halı yaxşı idi. Bircə biraz yol yorğunu idi. Biraz da qəriblik hiss eləyirdi. Ləfqaya gəlsəydi, qəriblik hiss eləməzdi. Yox, olmaz axı Muxtar. Ummu Sabit məndən böyükdü. Döymə xanım onun evinə getməli idi. Mən demək istəmədim ki, nə üçün günü bacının evinə gedib. Yaxşı bilirəm ki, səndə həsəd və paxıllıq yoxdur. Amma doğmə... Təbiət, bağ-bağça, toyuq-cücə həvəskarıdır. Ləfqa onun üçün Tayibin ap havasını verərdi. Küfədə sanki qəfəsdəki quş kimidir. Doymə xanım fəzilətli, xoşxasiyyətli qadındır. Allah bilir ki, ondan ünsiyyətdə olmaq mənim üçün nə qədər xoşdur. Amma kaş ki, bu yaşlı qadını ömrünün axırında Tayifdəki ev eşiyindən ayırmayaydız. Bundan başqa çarəm yoxdur ömrə. Hicazda Ali Zübeyrin mənlə inadına görə Taif dövmək üçün əminiyyətli bir yer deyildi. Qorxurdum ki, onu girov götürüb məni təslim olmağa vadar eləyərlər. Yəni, Ali Zübeyir bu qədər laqeyd və əxlaqsızdır ki, öz düşmənləri ilə müharibə eləmək üçün onların ev və ailələrini əl uzadır? Ali Zübeyir ən təhlükəli və fasik adamlardandır. Kəbə od içində yanan gecə mən bunu öz gözlərimlə gördüm. O gecə Zübeyrin oğlunun Kəbiyə necə baxdığını müşahidə elədim. Şeytanı baxışlar idi ömrə. Adamın tükləri biz-biz olurdu. Bilirsən o necə şad idi? O istəmirdi ki, yanğın sönsün, inanırsan. Axı, niyə? Bundan Yezid hökumətinin yıxılacağını və Zübeyri hökumətinin bərpa olacağını iddia eləyirdi. Deməli, Məkkə şəhərinin sovqatı bu idi? Bundan sonra Muxtar iki meydanın nərə çəkən şiridi. Yezidilər və Zübeyrilərlə olan döyüş meydanı. Məkkədən nə sovqat gətirəcəyimi gözləyirdin? Hacı, həd səfərinin ən yaxşı sovqatı mərifətdir. Yeni düşməni tanımaq deyərdim ki, az iş deyil. Odur ki, ömrə, çətin günlərə hazır ol. Elə bilirdin ki, ömrə yalnız mətbəxtə bişir-düşür eləyən qadındır. Sən bir evimizə bax.
Sen olmayan vaxtlarda her bir şeyi səliqeyle koruyup saxlamağa çalışırdım. Bircə sən yox idin ki, sənsizliyə də dözmək çox çətin idi. Qızımızın saçlarının sayı qədər gözümü yollara dikmişdim. Sən qılınc vururdun, mən də qızımızın saçlarını darayırdım. Sən Kəbəni müdafiə edirdin, mən də onu hekayəliyib qızımızın qulağına oxuyurdum. Mən düşmənin qarşısında dayandım, sən də qəlbinin. Deməli, sənin cihadın daha çətinmiş. Zəhmətin də çox. Məyər indi qənimət bölmək vaxtıdır, hacı. Düşmənlərə qalib gəlmək üçün səni qarşıda uzun bir yol gözləyir. Axı, niyə oturmusan? Qalx ayağa. Sən 3 ildir ki, küfədən uzaq idin. Hüseynin tərəfdarları yolunu gözləyir. Kiyan, neyse itirmişsin? El ayağımı itirmişim, bin Kamil. El ayağım əsir. Ürəyim güp-güp eləyir. 3 ildir ki, Əbu İsaqı görmürəm. Bizim aramızda heç vaxt bu qədər ayrılıq olmayıb. Bicliyin yoxdur Kiyan. Özünü tez bir uza verirsin. Mənim özümdən asılı deyil. Bəzən köksündəki iradə və eşqə qibdə eləyirəm Kiyan. Xoş halına ki, həmişə muradın olub, aşıq olmuşsan. Geri dön Kiyan. Məşuğunun üzü göründü. Kiyanın div öldürən Rüstəmi. Hoş gəlsin. Hoş günün olsun Heydərin aşığı. Bu Kiyan sizi İran dastanının Rüstəmi eləməyənə dək əl çəkən deyil. Ərəbin məhşur pəhləvanını arzu olunan yerə çatdırmaq istəyir. Əhlən və səhlən Əbrəhə öldürən igid. Əbrəhə öldürən və div öldürən? Hər ikisinin bir mənası var, bin Kamil. Əbu İsaq, sən həm Ərəb üçün, həm də mən İranlı üçün bir xilaskarsan. Əbu İsaq kimi bir adam xas qövmə, tayfiyan əslayid deyil. Hamınındır. Səninlə zarafat da eləmək olmur Kiyan. Hiç zarafat idi. Deyəsən, yenə də bunun İranlı damarı cuşa gəlib. De ki, özümün Ərəb damarım cuşa gəlib. O yan bu yan eləmə, Ərəb sən ki, Ərəb. Ürəyim bu uşaq yana davadalaşınız üçün yaman darıxıb. Bu uşaq yana hərəkətlərinizlə mənə sataşmaq istəyirsiniz? Biraz zarafat elədi ki, ürəyiniz açılsın. Allahın bəyənmədiyi tərzdə zarafat eləməyin. İnnə əkraməkum indəllahi ətqakum. Eşitmişdik ki, çox dəyişmişsiniz. Dəyişmişəm. Arzularımın çoxundan əl çəkmişəm. Bir çox inancılarım tamamilə dəyişib. Dəyişilmişəm. Ey Hüseynin intiqamını alanlar. Bu, azad insanların şüarıdır. İstər ərəb, istər əcəm. İrq, tayfa davası eləmək, hətta zarafatla da olsa, ərəb və əcəmin əyanlarının işidir. Əlinin müxlis tərəfdarlarının işi yox. Heyf ki, pak ruhunuzu şeytani kəlmələrlə çirkəbə bulaşdırırsınız. Ərəb və əcəm,
Hər ikisi bir Allahın bəndəsidir. Bir-birinə qardaş və bərabərdirlər. Üstünlük dəyanətdədir. Bütün dostlarla söhbət eləmişik. Təqribən küfəllərin yarıdan çoxu beyyət eləməyə hazırdır. Eşitmişəm şiələrin alim və başçılarının çoxu Süleymanın ətrafında yığışıb xuruc eləmək istəyirlər. İntihar eləmək istəyirlər, Muxtar. Süleymanın lazımi bacarığı yoxdur, Muxtar. Niyə qəbilə başçıları onun ətrafına yığışıblar? Çünki sən küfədə deyildin. İbn-i Ziyad qaçandan sonra möminlərin yeganə pənahı Süleyman idi ki, özünü təvvab adlandıraraq, ya Ləsara Təl Hüseyn deyə fəryada başladı. Əsas bu işi həyata keçirməkdir. Mən ya Süleyman, fərqi yoxdur. Süleyman sizin barənizdə yaxşı düşünmür, Əbu İsaq. Sizin hökumət arzusunda olduğunuzu düşünür. Hüseynin qanı bəhanədir. Mən qövmün başçılarının çoxu ilə söhbət eləmişəm. Siz qiyam eləsəz, sizə qoşulacaqlar. Haqları da var. Süleymanın döyüş işlərində lazımi tədbir və bacarığı yoxdur. O, öldürmək arzusunda deyil, Əbu İsaq. Ölmək arzusundadır. Küfəyə qüdrətlə daxil olmalısan, Əbu İsaq. Yox. Mən küfəyə səssiz, səmirsiz daxil olacam. Qəbilə başçıları ilə söhbət eləyib onları ətrafıma toplayacam. Bizim öz qüdrətimizi göstərmək, möminləri iki hissəyə bölmək deməkdir. Ali Zübeyir bizlə təvvabinləri bir-birinin canına salıb küfəyə sahib olmaq istəyir. Zərbi. Hı? Düldülün üstündəki yəhəri götür. Nə üçün, bacıoğlu? Minib çapmaq vaxtı çatıb. O, çox yiyib yatıb. Yox, hələ onun belinə minmək vaxtı çatmayıb. Tez nədir? Hələ gecikib, bacıoğlu. Min gör necə nazqəmzə ilə gedir. Yortma gedəndə sanki rəqs edir. Elə bil çapmır, uçur. Min gör, nələr görəcək səhər. Düldül meyrac atıdı, Zərbi. O hazırdır. Mən hələ hazır deyiləm. Bəs, küfəyə nə ilə gedəcəksiniz? Həmin Məkkə həm səfərimlə. O dili ağzı bağlı yazığın halı qalmayıb. Axı, günahdır. Məkkədən bura kimi çapıbsa, çox himmət eləyib. Heyvan qocalıb. Çabanlıq qüdrəti yoxdur. Bir-birimizi yola verərik. Yaxşı, gəl gedək. Gördün də, mən bacardığımı elədim. Alınmadı. Gələk, yenə də gözləyək. Allah bilir, sənin üçün nə yuxu görüb. Dublyajın rejissoru